Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaş bacılara salamlayırıq. Biz bu günləri Gəncə qoyun bazarına çəkilişimizə başlayırıq. Keçən indi qoyun bazarına, düzdür bazar zəifdir, çəkib göstərəcəyik sizlər üçün. Sizin olar bu. Sən çəkmir, narahat olma. Narahat olma. Bu neçə deyirsən gözəl qardaş? 500 manat. Mən də kazım adam. Bəbu birlərin? 250 manat. Balalıdır ha? Neçə deyirsən o balalını? Nə xeyir var ha? Deyirsən, heç satıl balalıdır. Kəp qazar batırıq. Allah xeyir versin. Sağ ol. Xeyir yox. Vay, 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 gəl. Neçə edirsən bunu? Allah pazar versin. Allah hamd olsun bir yaşı qiymətə verir. Allah hamd olsun. Yəni 10 manatı tamamlayarsan, 10 manatı söyləyəcək. 10 manatı, 10 manatı, 10 dənə çayçı da bulsak, hər bir çay alırsan deyirsən ki, demə gözünə gəlmir. Amin. Neçə edirsən ha gözəl kişi bunları? Zeyb keçirəli. Biz borç istəyirsən hamısınız. Yox, elə qiymətini deyirəm. Allah xeyirli bazar versin. Boğazdır yəqin ki. Bərəkətli olsun. Sağ ol, sağ ol. Çəkişinizə görə təşəkkür. YouTube'a verin, TikTok'da paylaşın. Yok, yok. Yok, yok. Ne çekersiniz bunları güzel ki? 300 manat. Hamı seçekti? Seçekti. Ne kadar etleri olar? 20-22. 20-22 kilo, 300 manat. Allah xeyirli bazar versin. Yəqin ki öz təsərrüfatınız. Bazarım olsun. Haradan da gətmisiniz bunu? Madəndə. Xeyirli olsun. Göygöldən. Buradan Göygöldəki izləyicilərimizə salamlayırıq. Aç, sağ qurbanım, YouTube'a çəkib qoyduq. Allah bərəkət versin. Allah bir əmin eləsin. Hamı serçəkdir bunu? Hamı serçəkdir. Neçə deyirsiniz gözəl kişi? Hələsin özü qaz-qazı qiymətləri var. Bax, məsəl, sənə bax, qarşımızdakini. Bu 260. Nə qədər ət olar ona? Bu qapa göstərir, ət. Belə yoxsa 260-a deyirik. Belə yoxsa 260-a. Allah ruzu bərəkətinizi versin. Bu ne ki olar? Bunu 330'a deyirəm. Hara heyvan bu? Görəmboy. Buradan Görəmboydakı izləyicilərimizə salamlayırıq. Xeyr günü. Allah canlarını sağ eləsin. Bərəkətli olsun. Sağ ol, sağ ol. Narahat olma, düşmərsiniz kamerayı. Daha çəpsi neçə edirsiniz? 70. 70 manat, nə qədər ət olar onun? Onlar harda saldı kilo yedik. Xeyir olsun. Çəpsilərin əti dəqiqə 10 üstə öyle, 20 manat verir. Bəli, bəli, bəli. Satdıq be. Aydın masal. Allah xeyirli bazarınızı versin. Neçə kilo? Bir yer. Neçliyim var. Bu sene. Sen neyin? Neçe bunlara tam? 90. 90 mı? Neçe gün neydi? 3-4 gün. Erkek tamısı? İki de var erkek. 150. Da bunlar neçedi? Bunlar 110. 110 mı? Süt erkek. Bunlar da 90 dediniz. Ha. Yani ki süt ihtiyaç da bunlara. Ha, süt ihtiyaç. Allah pazarını versin. Allah pazarını versin. Üçlü. Neçə edirsən səpişlərə ata? Səpişləri nə bilim? 150'ye, 140'a. Ne kadar etler olar? 13, 12, 14.
Alıcılık kabiliyyəti nədir bazarda? Zəhər. Allah ruzu bərəkətinizi versin. Sağ olun. Allah xeyirli bazar versin. Eyvah hocam adınızı görürsün ama abi derim vermeyeceğiz ha billahi. Bunlar da ki kesi de hani. Ben de anlıyorum. Sizin de hayırlı olsun. Pazar olsun kardeş. Hara heyvanlı. Ha? Hara heyvanlı. Şemkir. Buradan Şemkir'deki zirayicilerimize salamlayıram. Allah her birinin canını sağ eylesin. Hayırlı olsun. Ne çediyorsunuz bunları? 210 deyirəm, kutaran 2-yə. 210 deyir, kutaran 200 manat. Erkəkdir, 3-ü də. Allah xeyirli bazar versin. Bax belə erkəklərdir. Neçə edirsən bu erkəyi? 320. Nə qədər ət olar, gözəl qardaş? 22 kilo. 22 kilo. Allah xeyirli bazar versin. Hara heyvanlı bunlar? Bura bağlan. Gözəl bağlan. Hamısı erkəkdir? Hamısı. Bunun nə qədər ət olar? 85 manat. Bir yaşı var? Yox, yox. 385. Pazarın olsun. Allah xeyirli bazar versin. Bəlkə İsmail Cəmil oğlu. İti də var, it də satır. Kütlə də satır, öyx də, kuş da. Neçə edirsiniz bunu? Kapanmandır, yoxsa belə? 500 manat, 550 manat. 600 manat. Yox, 520 manat. Çəkiliş deyib o. Ha, 60 kilo, 70 kilo atları var. Hamısını 65 kilo. Gözəl əmi, bunu alıb satansan yoxsam? Yox, qadan alım, öz təsərrüfatımdır. Başına dönür. Elə demə canım qurban, elə demə. Yox, öz heyvanımdır. Allah bir əmin eləsin. Sağ ol, qadan alım, öz malımızdır. Allah bərəkətli eləsin. Yox, sağ ol. Hara heyvanlı bunlar? Bunlar Göygöl, Azoz, Göygöl rayonu, Azoz kəndinin yanında. Lap yaxşı, lap yaxşı. Bunlar toxumluğa yarayır mı? Ha, asıl kəsməyə də toxumluğa da qadar. Elə özü ondan çıxdı, ondan ötəri saxlayır, da özünə. Allah hər birinizin ruzu bərəkətini versin. Siz neçə edirsiniz ha gözəl kişi bunları? Basın adələ. Deyə bax bu birinci qara toxumlu. Qara toxumlu 320. Erkəkdir da? Hamısı. Nə qədər ət olar o qara toxumlu? 21-22 kilo. 21-22 kilo. Bəlkinci neçə edirsiniz? 240 manat. Bu birlər də aşağı olar da yəqin ki. Var da 30 deyirsiniz. Qiymətləri neçə? 230-235. Hər qiymətə. Allah xeyirli bazar versin. Sən neçə deyirsən bu quzunu? 170. Erkəkdir? 170. Xeyirli olsun. Nə qədər? Bir iki aylıq var? Yox, üç aylıq. Üç aylıqdır. Allah bazar versin. Mən çobanım gəldi qadın olan. Bunda çək. Salam, salam. Həsən, çək ay tay qadın olan. Mən çobanımdır, it də satır. Allah canını sağ eləsin. At da minir, eşək də. Bunlar kimindir? Onlar da mənimdir. Neçə edirsən? Qiymətini də görüm. 450, 400, 380. Allah xeyirli bazar versin. Thank you.
Bugünlük bu kadar. Bazar yoktu, bazar zayıftı, güzel insanlar. İnşallah canın hafta çekeceğiz. Hayırlı olsun.